Salam, yorulmayasınız. Salam, necəsiniz? Qax rayonu Ağçay kəndinin seçki məntəqəsi buradır. Yorulmayasınız? Gəlmişik seçki prosesini yaxından izləyək. Təmir gedir deyəsən. Salam. Salam, necəsiniz? İşləriniz necədir? Necə gedir seçkilər? Mənim gözəl rəqibim. Necə işləriniz? Yaxşı olasın. Məntəqə sədri sizsinizmi? İşləriniz necə gedir? Seçki fəallığı necədir? Hə, eybi yox. Saat 13:27. Nə qədər bu məntəqədə nə qədər seçki var? 411. Neçəsi gəlib? 110 aşıb. 110 aşıb. Müşahidəçilər yoxmu? Var, müşahidəçilər. Nahara gediblər. Biz onlarla zor eləmirəm. Yox, narahat olmayın. Hər hansı bir... Düzdür, sizdən də soruşa bilər, amma adətən müşahidəçilərdən soruşurlar. Hər hansı bir qanun pozuntusu, qanuna zidd hərəkət, hər hansı bir meyillər mi? Biz o nə dərdiyirlər, saf, bizdə elə şey olmuyor. Biz arzuluyuruq ki, təki bir düşər, elə adama qismət olsun ki, cəmaatdan bir əzə günlə. Amin, amin. İndi Allah... Elə yaxşı yoldaşlarımla seçilsin, baxaq. İnşallah, bizim də elə işimiz odur. Bəli. Bugün də seçki günüdür. İnşallah siz bu məntəqə üzvləri, Ağçay kəndinin sakinləri qərar verir ki, növbəti 5 ildə qaxın deputatı kim olacaq deyə. Sizlər də hamınız qaxlısınızsa, bu prosesin içindəsiniz. Siz məntəqə ilə görüşübsə, bizim küçədə. Hə, elə mi? Hamımıza deyib ki, bax, gelin olmağa səs verin. Allah canınız sağ olasın. Mənim fərmasıyla göstərdim, o? Hə, yolda o şəhidlə üzbəyüz, şəhid ailəsindən üzbəyüz. Allah canınız sağ olasın. Üçlərdə da çəkisi olan dili, danışıqlarla olan olar. İnşallah. Onu insanlar seçir. Onu insanlar seçir. Uğurlar arzulayıram sizə. Uğurlar arzulayıram. İnşallah bu seçki tam demokratik, şəffaf, açıq. Əvvələn olsa siz fikirləsiniz. Allah canınız sağ olasın. Var olun, minnətdaram. Sizə də uğurlar. Şad oldum ki, belə açıq fikirli, gözəl yerlilərimlə rəqibəm. Sağ olun. Sağ olun, minnətdaram sizə. Uğurlar. Sağ olun.